Tamam değerli dostlarım, Sabahın Sabahı YouTube kanalına hoş geldiniz, hoş gördük. Bu dəfəki videomda, daha doğrusu bu dəfəki videolarımda belə fikirləşdim ki, necə maraqlı bir video düzəldim. Yəni, özümdən çalışdığım iş yoldaşlarından olan iş yerində xatirələri bir yerə cəm elədim və çox gözəl, maraqlı bir video alındı. Həm yumorik, həm işə aid olan şeylər. Bunların hamısını bir yerə cəmlədik. Buyurun videomuzu izləyək. Videomu bəyənsəniz, zəhmət olursa dayan butonuna basmağı unutmayın. Kanalımıza dəstək üçün qalıcı olaraq abunəmiz də ola bilərsiniz, dostunuz da ola bilərsiniz. Sağ olun, özünüzü qoruyun, hələlik. Dostlar, gördüm. Sizin əvəzinizə öz başıma fırlayıram. Eşk olsun gözəl insanlara, saçın yanında eşk olmaz. Bak elə, gözünüz yani özünüzə baxmaq lazımdır. Bunu da fırlam sizə dənəm. Keyf edin. 5 günlük dünyadır. Ne inanın? Bizim değerli ustamız Ervan'ı buradadır. Çok tanıdım, ben istedim onu size təqdim edeyim. Bugün kismet oldu. Bura ne yazıb? Yorulmayasınız? Ha, love. Love, ha. Ne yazalım? Bəli, amma düzdür. İnsan gördüyünüz özü işləyir. Təkcə elə o münasibətlə deyil ki. Yaxşı, mən göyətini sevmirəm. Axı bir şeyə gəlir çıxır da. Göyətini nəzər tutmur. Qəşəng qızlar. Bu qardaş, bu da bizim kebablarımız. Hələsinə. O boyda şarlığı neçə min nəfər idi? Min nəfər. Min nəfər tək işləyirdi. Rəhman müəllimin özəl balıq kebabını hazırladı qardaşımız. Yusufə demək lazımdır. Yusuf uşaqlar çağır, yox buyur. Bismillah. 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 Allora. Keçən dəfə doğradığımız 20 kiloqramlıqdır da düzdür. Teşekkürler etrafı dolgun məlumatı ki, mənə vəzi qədər. Ha, bəli, əziz dostlar, deməli, hərani sistemlə davam edirik. Bugün mən sizə təqdim edəcəyim kebab. Tapanca kebab var mənim. Düz deyil mi, qardaşım? Bəli. Göstər o zəhmət olmasa bu... Ha, budur. Ha, burada neler var qardaş? Bir tane zahmet olsa deyil. Bu lülə... Lülə antrikot su. Her şey yoktur. Ne? Şahı yoktur. Şahı var mı? Ver şahı. Onun indi harcını belə vermemiş. Onun her defa belə vermemiş. Onda sumağız yoktu ha? Var. Sumağı ver oradan emin. Buna kadar bir zor da. Ne
Yoksa gideyim ben çekeyim. Tamam. Bir dakika sen bana seçeyim. Onu öyle koyup ortaya koy. Öyle koyup ortaya koy. Dur da dur Zafer dur. Zafer dur. Yaman bir şey geldi. Burada. Geldi dostlar dediğimiz gibi bu da bizim tabanca kebabımız. Burada 3-4 çeşit var. Yani burada lülebi, salatlı ve mantrikot. Gördüğünüz gibi. Buna da değil, tabanca kebabı. Emir usta hazırladı, çok sağ olsun. Yanına da pamuk ilave edilir. Hop. Ya burada yanlış yeden bir şey var. Sef, burada sef ne dedi? Aldıdı. Bəli, bəli, çok sağ ol. Yüreğim harası diye.